Olmaq asandır, insan olmaq çətin. Bəli. Əsas həm gözəl olan insan insandır. Olmaqdır. Çox gözəl insandır, çox. Məncə bir çoxları ondan örnək götürməlidir. Qulaq as. Bu elə yeri gəlmişkən cəmaata da sərsər deyim bu dana saçlarından deyim. Hə, harda satılacaq onları? Oh, təzə bir iş var, iş kralımız var, iş var, olacaq. İşlər var. Gedək kralım dalınca. Cəmaat oyanıb bir şəkil bəkə çəkə paylı. Gedən başlayan kimi elə girdik tavanın sən içində. Sən də nə olub ki? Qonaqlar gəlsin. Mən eləyirəm, heç olmasa sən orada elə. Mən də sənə kömək eləməliyəm də. Ayıb da denən ki, eləmə. Bunu eləyək denən. Bu bir səhər tezdən. Həyat yoldaşının, qadının, xanımın işi nədir? Həyat yoldaşına kömək eləmək. Mən də sənə kömək eləmək. Bəli, bəli, bəli. Da ürəyin bundan istəyir. Mən görək nə qədər adam oyanıb sabah-sabah. Mən birazdan indi. Baxaq. Oyanmısınız? Qoy, hələ bir paylaş sonra. Hələ bir paylaş sonra sor. Görək yuxudan ayrılıblarmı? Oyanmısınız. Havalar tez açılır, ümumiyyətlə yatmaq olmur. Nə olur, oyan mahnısını yığışdırdınız, verin də. Bu gəlsin. Qəşəkdir, xoşuma gəldi mahnı. Yazdım, oyanmısınız. Hələ 16 adam oyanıb. 25, 32, 39, 48, 57, 69, 82, 99, sonra nə qədər oldular? 135, 154 adam oyandı. O nasıl yazdıqlarını oxu, 168 adam oyandı. 23 nəfərdə yazıb. Görək nə yazırlar? Yazın, görək nə yazırsınız. Sizi gözləyirik bayaqdan. İndi nə haçandı? Haçandı? Çoxdan. Çoxdan, bəli, salam. Xoş gördük. Bəli, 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 bəli. Sizi sevirəm, biz də sizi sevirik. Əli Nihat. Günaydın. Super, çoxdan sizə görə, çox sağ olun, hələ bilin bugün kimlər gələcək, görək nə qədər adam oldu. 213 adam yazdı artıq. Ay, maşallah. Maşallah. Siz necə oyanmışıq, aktifsiz? Bəli, Qəbələdən salamlar, bəli, baxırıq, salamlar, sabahınız xeyir. Hava necədir adın? Qəbələdə, yazın görək. Hə, salam, necəsiz, sabahınız xeyir, gözəl ailə, sağ olun. Hə, oyanmışıq çoxdan Ay, zar, sizə yandı. Baxmağa. Ay, yanmaz, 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 yandı belə elədi. Bunun üçün biraz tərpə, biraz azalt da. Görək nə qədər adam oldu. Aman, 525 adam oldu. Oyandılar sabah-sabah. Oyanıblar, hətta telefonlar uğurlar, əlbəttə ki, sizə baxmamaq olar. Hamı yatıb, cırtdan oyaq. Bəli, oyandıq, salamlar. Sabahım, sabahınız xeyir olsun. Saat 8-dən oyanıb sizi görürüz. Niyə biz saat 10-da başlayırıq? Siz niyə 8-dən oyanıb gözləyirsiniz? Siz deyir, yatmaq olmur bu ərəfələr. Tezdən oyanır insan. 866 adam. Aman. Heç mənim mesajımı oxumadınız. Naftalandan salamlar. Elnarə Hümbətova oxuduq. Öpürük. Şəkidən salamlar, İmişlidən salamlar. Dana səsləri marketdə var. İndi deyəcəm hansı marketdə olur. Uşaqlar bir qışqırışıb istəyirlər. 1500-dən artıq insan yazı gedib qapını açaq, qonaq qaldıq. Tez elə. Tez elə, tez elə, tez elə. Oo, gözəl sənətkar. Gözəl insan. Xoş gəldin. Xoş gəlmişsiniz. Necəsiniz? Nə var, nə olur? Ruslar demişkən, skolka nə, skolka zingör, bizdən nə vaxt çıxmasın? Neçə illərdir, görün biz nə vaxt çıxmasın? Bunu da, bunu da bahşiş edib ailəsinə. Çox, ay, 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 çox təşəkkür edirəm. Bu ən gözəl evimizin ən gözəl göşəsinə qoyub dinləyəcək. Bahşiş edib ailəsinə sevgilərlə. Ay, nə gözəl. Çox dəyərli bir hədiyə oldu. Əlxan müəllim, xoş gəlmisiniz. Əvvəla Bakıya, Azərbaycana xoş gəlmisiniz. Və bizim evə xoş gəlmisiniz. Həmişə siz gələsiniz, sizin kimi gözəl insanlar. Əlxan müəllimi doğrudan çox sevir, hamı sevir. Yəni sevməyən var mı ki, yəni adam? Vallahi Azərbaycan, Azərbaycanı sevməyən kimsə yoxdur. Hər kəs sevir, Azərbaycanlı olan da olmayan da. Biz də Azərbaycan üçün əlimizdən gələn balaca da olsa. Yaxşı eləyirsiniz. Baxşəliyevlər ailəsinə, Baxşəliyev, sevgilərimlə, Əlifən Sənəm. Çox xoş gəldi, xoş gördük. Sağ olun. Çox xoş oldu bizə, çox təşəkkür edirik. Gəlin bir çay falan. Hə, bir çayımızı için. Yoldan gəlirəm. Hə, yoldan gəlirəm. Yoldan gəlirsiniz. Bir çay için biz də burada yemək zət hazırlayırdıq. Ay, maşallah. Əlifən Sənəm, səhər yeməyini adətən nə yiyirsiniz? Mən yemədən evdən çıxmıram, onun için yeyib gəlmişəm, zəhmət çəkməyin. Mən adətən bir sabah səhər saat 8-də də yiyirəm. Ən ilk yediyim yemək 8 tamam olur. Mən soruşum sizdən, çayı tüm içirsiniz açıq. Azərbaycan çayı olsun, nə olur olsun. Hə, oldu. Nə zaman gəldiniz, Əlxan mənim? Vallahi an 20-sindən buradayam. Nə yaxşı, sizi hansı rüzgar attı Azərbaycana? Bizim ulu öndərimizin 90-cı illik yubileyi olacaq onunda. İnşallah, o tədbirdə iştirak edəcəm. Bu Heydər Əliyev mərkəzində keçiriləcək. Hə, orada olacaq.
İnşallah, inşallah. Yəni, amma neçəsindən buradasınız? 20-sindən. Ayın 20-sindən. Əslində, gedməliydim dala, geri dönməliydim. Dedim, qalmışkən biraz işlərim var, sonra eksklüziv şeylər oldu. Nələr oldu? Söyləyin görək, nələr oldu? Bizə də söyləyin, bu eksklüzivlər. Bizim şey vardı, məsələn, Nəhməkən şairimiz Cəlal Qurbanov. Cəlal, dostumuz. Çox yaxın dostumdur. Cəlal, ürək. Belə bir mahnı vardı, Sev Məni, Erkin dostumuzun yazdığı mahnıdır. Onu dedi ki, şeylə, instrumental versiyon eləyək. Biz də onun aranjəsinə heç toxunmadıq. Dedim, gəlmişkən onu da eləyək. Instrumental oldu. Daha öncə oxumuşdu bunu Samir Cavadzadə. Buradan Cəlalı salamlayırıq. Cəlal bizim üçün çox dəyərli bir insandır. Cəlal bizim üçün çox sevimli bir insandır. Həqiqətən də həm də çox istedadlı bir insandır. Ayrıca milli ruh daşıyır. Çox, çox. Musiqimizə, nə bilim də, o qədər mahnılar var ki. Adam o qədər vətənpərvər. Onun Türkiyədə də sevilir. Onun mahnıları radiolarda çox işlidir. Onun üçün həmşə deyirəm, Azərbaycanda olmasam belə, Azərbaycan üçün bir qram da olsa bir iş görən insanların hamısının əlindən öpərəm. Doğru, doğru. Həqiqətən də elədir. Yəni, zatən bir azərbaycanlının xaricdə, başqa bir ölkədə uğur qazanması ilə Azərbaycan adıdır. Hara gedirsəm... Fərq etməz. Hansı sahədə olur? İstəyir biznesdə olsun, istəyir incə sənətdə olsun, istəyir başqa bir sahədə, idmanda olsun. Fərq etmir ki, hansında olursa olsun. Yəni, insan adamlara baxın, sabah-sabah qalxıb 2264 komment yazıb. Zahar, söylə onlara, Əlixan bəyə də ürək sözləri, sualları varsa mütləq yazın, oxuyacaq. Bəli, bəli, Əlixan mənə nə suallarınız varsa söylüyün. Hamısını oxuyacaq. Eşitlər ki, bu proqrama gəlirəm, o qədər salam göndərəm. Gəncədə, doğrudan. Nefcaladan salamlar var sizə. Hərkəsi qucaqlayıram. Salam söylüyürlər sizə, hər kəsə oyanmışıq, sizə baxırıq deyirlər. Cavid Uğur söylüyor ki, neçə dəfədir yazıram, baxmırsınız. Ya, baxdım, yaxşı, tamam, baxdım. Mamamla baxırıq. Darıxırsınız hərdən bu ifadələr üçün. Bu kəlmələrdən ötürü. Ən çox darıxdığınız o kəlmə, söz, nə olur? Məndə alışqanlıq oldu. Qadan alım. Qadan alım. Başına dönüm. Hə, belə şeylər artıq. Bu, bir tərəfimiz də gəncəli olunca. Qadan alım. Onlar daha çox qadan alım. Gəncəlilərin daha belə məxsusi vurgu ilə deyilər. Qadan alım. Bir də dana var, dana. Gəl, dana. Bizim Elməttin də gəncədəndir də, hə? Sabah gələcək Elməttin Cəfarib, o da belə ürəklə deyirik, qadından alın. Sizə, mən indi kofi qabı gəlməlidir, bax gör, gətirmiş var şəhər onu. Qoy görüm. Bizim bu sosislər çox dadlıdır ya, sizdə orada beləsi olmur. Gərəkindir. Mən onlardan uzağım, belə prinsip olaraq, kalpasadır, sasiskadır, nə bilim. Amma çox nahaq. Bunlar çox. Xoş gəldin, Sevan. Oy, bugün hamı sarı tonlarında gəlir. Necəsən, xoş gəldin. O nədir? Gətirdim, xoş gəlmişik, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Sağ ol, gör kim gəlib bizə, gör kim gəlib. Sən görmüş, gəl çıxdı. Mən sən 100 il səni görmürəm əzizim. O gün mən sonra uzaqdan gördüm, amma görüşə bilmədim. Toyda, Tərəndə xanımın qızının toyunda. Xoş gəldin, xoş gördük. Xoş gördük. Allah bütün evlərə toy gibi sat qismədələsin. Tək gedən toylara, sambalı məclislərə gedirsən, adam orada dayanıb. Çox sağ ol. Adam orada dayanıb. Bir dənə yakışıqlımız var da. Yox, söhbət yakışıqlıqdan getmir ki təkcə. Adamı həm də sənətinə görə, özünə verdiyi dəyərə görə, şəxsiyyətinə qoyduğu hörmətə görə. Bilirsiniz, biri var ki, adamların pulu var, məclis eləyir, amma adamlar elə şeylərə önəm vermirlər ki, bu kim olur olsun deyə gətirərlər. Məsələn, çox pullu adamlar var ki, o şəxsiyyətə, şəxsiyyət özünə aparmağına, ailəsinə adam gətirir adamı. Düşünürsünüzmü? Yəni, buna çox önəm verən adamlar var ki, məsələn, mənim ailə məclisimdə, xanımlarımın oynadığı yerdə, qadınlarımızın, məhrəmlərimizin oynadığı yerdə samballı bir adam olsun. Yəni, dəyərli bir insan olsun da, ona görə də mən onu görürmüş hər dəfə. Həqiqətən də, böyük üçün yerin bilən o da, bu da, hamısı. Yəni, çox dəyərli insanlardır. Sağ olun, sağ olun. Sən nətərsən? Yaxşı. Əlayam. Biz gözləməyəm. Əlayam. Yuxudan hələ oyanmamışam. Amma Sevayla və Dilara ilə bayırda danışırıq ki, neçə vaxtdır da, yəni, evlərə gələ bilmirəm. Amma bu günləri səhər oyandım ki, Günay xanımla Zaurun verişinə mütləq gəlim. Çünki birinci dəfədir də sizin verişdə olmaq. Və oradan da çox şadam. Çünki həm sizin verilişdə olduğuma görə, həm sənət dostlarım
sevdiyim insanlar bir arada olduğumuz için ve Elxan müəllim də ki biz arada İstanbul'da görüşürük. Ama yani çok şadam ki aeroportda görüşürük. Yollar. Görüş yeri yollar, aeroport. Ama ne güzel, herkes Azerbaycan için çalışır. Elbette, o da Azerbaycan için çalışır, o da Azerbaycan için çalışır, siz Azerbaycan için çalışırsınız. Bilirsiniz, mesela siz indi başka bir ülkede, bakmayarak ki biz bir millet, iki devlet deyirik her zaman ulu önderimizin fikridir ama bilirsiniz, o da bir başka sərhədlər var ama keçirsiniz en azı. Bak, bu sərhədləri keçirsiniz, adlayırsınız, o zähməti, o çabaları ki siz edirsiniz, əziyyət çekirsiniz. Ve bu çok büyük uğurdu Azerbaycan adına, həqiqətən. Ve ben o kadar gurur duyuram ki, xarici ülkelere belə gedende o gözleme zallarında məhz Əlixan Səmədovun balabanının sesi gelirse, onun ifasının sesi gelirse veyahut da ki hansısa bir, hətta hələ mən daha böyük işleri koyuram bir kənara. Bu da böyük işdir ama. Məsələn, bir də görsən bir telefonda o səsi qoyurlar. Məsələn, bir gözləyin və Əlixan Səmədovun ifası gəlir. O gözləmə məqamında. Dünyanın hər yeri. Dünyanın hər yeri. Çox önəmli bir şeydir. Çox. Və bizim üçün də çox qürur verici oldu. Əlbəttə. Çox qürur verici və biz sevinirik ki... O deməkdir ki, musiqinin dili yoxdur. Sərhədi yoxdur, dili yoxdur. Ama indi bir tanesi sen oku biz de bir aylan, sen de aylan zahmet olmasa. Çayın da soyusun çok kaynardı. Çok memnun, indi okuyun. Ha, indi okuyun. Bəs nə vaxt? Gələndə bura uşaqlar da dedi ki, mütləq kemanı oku. İstəyərdim elə kemanı oku. Sen ne istəyirsən okuyun. Sen hamısı bizə xoşdur. Valla.
Ayxan müəllim. Kofemiz yəni hazırlamaq lazımdır. Qapıdır. Xahiş edirəm. Mən başım çıxmır ona görə, yoxsa böyük məmnuniyyət hazır yarım. Sən onda kofeni dəmirəm, gedib mümkünsə. Hə, gəlin. Fikrim kofedədə Əlxan müəllim gəlməyəcək. Əlxan müəllim Türk kafesi yaxşı. Kofe işləyən əli qaldırsın. Fikri havalarda. Kofe mən içərəm. Yəni harada doktor? Nötər olur, sən mən qızartdığım səsini yerin. Elə, xoş gəldin. Əlxan müəllim Türkiyədə. Dilarə də ilk dəfədir ki, bizim evin qonağı da həmişə sən gələsən. Necəsən? Çox sağ olun, çox sağ ol dəvətinizə görə. Səhər-səhər necə ayıldın? Çox çətin. Doğrudan? Çətin, amma olmalıdır hərdən bir belə. Hərdən bir olmalıdır. Səhər-səhər oyanmaq xeyirdir orqanizm üçün. Gəl, xoş gəldin, səfa gəl. Çox sağ olun. Ura. Dilarə Kəzimova, belə də gəldi. Çox sağ olun. Yəqin ki, hamınız tanıyırsınız. Tanıyırsınız, deyəndir ki, bu... Xoş gəldin. Deməli, kofedən danışırıq, iki dəmliyə. Başa salamı ödəlim. Başa salın, yaxşı, xayiş edirəm. Bu öyrənək. İki nəfər kofe istəyir. Can, əyləşin. Dilarə, istəyirsiniz kofe? Türk kofesi. Bax, çay içər. Çay içər. 10 çıxdıq. Minus 1. 3. Deməli, sevda içir, kofe. İndi kofenin bir şey növü var da, şəkərli, şəkərsiz bir də... Orta şəkərli. Orta. Lan, özümü restoranda istəyirəm. Orta şəkərli. Başa salım. Eğer orta şəkərli isə bir cəzbədə pişirmək. Əlxan müəllim, mən sizdən bir xahişəm. Haçan siz bu verişə gəldiniz, deyin mən də gəlin. Kofeyə görə. Kofe işinə Əlxan müəllim bax. İndi mən sizin kofedən içərəm, çayı intina edirəm. O zaman məcbur orta şəkərli. Və hələli içir. Heyifdir, biz onu töktük oraya. Yox, çayı da içəri, kofe də içəri. Məncə də gəl israfçılıq eləməyək. Çaşqıda içəcəz, onu ver mənə, bir də su. Hansı fincan? Tamam. Konuşacağım, şirniyyatlar. Soyuq suyumuz da var. Buradan mı verim? Su içirsiniz. Bu su içirik. Elə ondan içirik. O zaman kofe nə qədər olsun, baxın. Bəsdir. Bax, indi bu bir nəfərin suyu. Bundan 3 dənə eləyəcəz. Axı siz də içəcəksiniz? 4 dənə eləyəcəz də. 4 də eləyək, 6 yıx. Görə geçir. 2. 2. Elə bir ki, öncə bura qoyuruq kofi şeyləri. Bəlkə onu bura gətirək. Yox, yox, insanlar görsün. Görsünlər deyək. Yox, buradan da görürlər narahat olur. Mən saxlayacağım. Oşum, 3. 3. Bu üç nəfərli oldu o zaman. Hələlik sonra... Elə bir, yox, sonrasını dəmləyərik. İkinci parçanı dəmləyərik. Bunu nə edirik? Bunu indi burdan götürürük. Soyuq suya. Qaşıq. Qaşıq var. Var, niyə? Nəyimiz də olmasa qaşığımız var. Heç olmasa, bunu da mən açıram, ilk dəfə. Hə, təzədir. Bu təzədir. Bu xaricdən gəlir, bu brenddir yəni. Belə-belə şey içmirik biz evdə. Xaric eləm yəni. Dur, baxım, görmürə, odur. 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 Baxın, ondan deyilsə, o birisini açaq. Odur, amma bunu bir yerə töksək, oradan alsan, görsələr. Olar, odur, bax, növbəki ver. 3 dənə çay şey qoymuşduq, ağa fincan. 3 dənə də bundan atırıq. 3 çay qaşığı da... Hə, 3 nəfərlikdir də, onun üçün. 2, bu da 3. Yox, çox olmaz. İsrafçı adamsınız, xaric edirəm, mən bunu bir ilə içərəm. Sizə qalsa bu 3 günə qutaraq. Sonra orta şəkərli demiş yaxın. Aha. Aha, şəkər. İndi bunu orta şəkərini nə qədər qənd atsaq ya da pisoq atsaq? Qənd, qənd. Səncə nə qədər? 3. 3 dənə qənd. 3 dənə bəsdir, hə, çox güzel. Demək 3 qənd. Şirin olmaz. İndi bu şey haradadır? Hamı rahat deyil, bir evində şeyində oturub hamı. Ay canım iş, necə söyləyirsin? Ay canım iş, danışır bizə sən. Hatırlayam, ha hatırlayam. Aç, danışır, danışır, aç, bana səninlə danışır. Görsən, sənə salam deyirəm. Və qaşıq. Qaşıq. Qaşıq buradaydı da. İndi hazırla şeyini. Üç dənə fincanlar da hazırla. Üç dənə fincan nəlbəki hazırlar. Üç dənə fincan nəlbəki. Fincanlarınızı verin uşaqlar. Yox, yenirsən, gəl buradan təzəsini götür. Hə, yaxşı götür. Yenirsən, salmaçılıqdır. Bağzalım. Mənə dedilər ki, sən də gələndə danışa bilərsiniz. Danışa bilərsiniz ya, rahat ol, deyil. Dilarə əlimdə, bu bir dəki kimi alıb. Dilarə canlı yayımdadır. İki canlı yayım. Bəziləri bu isti olana qədər qarışdırırlar belə. Aha. Bəziləri isə elə qarışdırmırlar, gözləyirlər ki, şey olsun. Elə gəlsə, belə olur. İsti olduqca şey olacaq. Əriyəcək belə, süt kimi də düşün, qaynamamalıdır. O köpüyü, qalxan kimi o köpüyü götürmək lazımdır. Yox, yox, qaynamamalıdır. Əgər süt kimi belə isti oldu mu, özü əriyir, yox olur. Demək ki, onda hazırdır. Hazırdır. Hay Allah, gör kişi. Yox, onun təqdimatı belə oldu. Azərbaycanın, məsələn, dolma yemək istəyirsən, onu büyük, onu elə, nə bilim, əriştə dillər, nə dillər, o, xingəl. Düşbərə, xingəl. Düşbərə, düşbərə.
Bir gün əlləşirlər, amma bir dəqiqə də yiyib bitirirlər. Bir dəqiqə yiyirsən. Bütün yeməklər elədir. Ərxan bəy, təxminən neçə dəqiqə olacaq bizim Seva mahnı oxusun o vaxta kimi? Ben bilmirəm, indi ha bax bu pıqqıldayacaqsa o vaxtı. Onda Seva, dur bir sən pıqqıldayana kimi oxu. Pıqqıldasın, baxaq görə nə Eşk olsun bütün sevdalara. Uzun çox sevdə adı. Sevamızın adı da. Çox sevda. Siz indi mənim qızartdığım sayısqanı yeməyəcəksiniz. Sən onu bir təqdim elədin ki, gəl bir təqdim eləyəkdim. İndi mən Əlixan müəllim kimi onu belə bəhbəhlə eləsəydim, bunu soyuruq, doğruyuruq, səba yağlarından. Hə, Günay? Özü hansı səba yağlarından? Səndən yoxdur, nə üçün masaldır. Sağ ol, məndən olsaydı. Bizim halis... Sevda oxudu, qutardı, kofe pıqqıldamadı. Bəlkə kimsindir oxuyasana. Alov olsaydı, bir şey pıqqıldamaq istəyir. Bəlkə heç onu yandırmamışıq biz. Yox, 5 elib də. 5-dir, 5 yaxşıdır, hələ çoxdur. Bəlkə yüksəyə qaldı mı? Yox, yox, onun bir anı var, onun tərkibində, yəni o maddə qarışmaqdan ötürü kofe. Bişməlidir. Hə, bişməlidir. O da əridir onu getdikcə. Bəlkə siz ifa eləyəsiniz ondan sonra... Bax, o zaman anladım. Mənə başa salın da, neynəmək lazımdır? Ya da mən... Söndürün, vəbşə, məni gözləyin. Onu süzməyi də başqa təhər. Yaxşı, söndürdüm, qoyuram. Bu nəsə gəliz məsələ oldu. Pıqqıldayanda söndürüm. Pıqqıldayanda söndürüm. Yaxşı.
Bu nəsə belə bu kofe məsələsi çox. Ocağımız da bizim ocağımız çox yaxşı ocaq. Bura çox yaxşı ocaqdır. Yəni biləsiniz. Amma alov olmayınca onun ləzzəti olmur. Odda olmalıdı da. Hə, od olsa daha gözəl. Hətta közdə bişirilir. Nə niyə kasıbın olanından var? Yox, bu da gözəldir. Qaz çəkmir. Binaya hələ qaz çəkməyiblər. Xahiş edirəm. Mən indi o sev məni mahnısını istəsən. Gəlin, gəlin. Hardadır balaq? Onu hara qoydu? Amma dadı qəşəngdir, adam üstündə Allah var, həqiqətən. Özü o glütensiz çörəkdir, o kökətmir, onu yiyə bilərsiniz. Brothausdur, Almaniyadan gəlir. Sən bura hamısı xarici mənzullar, bahalı bir mənzilə gəlmir. Xarici qonaqlar, bahalı mənzil, bahalı insanlar yəni. Özümə ən az saxladım, üç dənə. Sev məni olsun, amma Cəlal Qurbanovun sözləri olmayacaq, onu yerinə balavanla ifadə edəcəm. Olsun, zaten biz o sözləri eşidəcəyik, çünki sizin ifanız o qədər gözəldir ki, adam...
gəl. Baxdı, momentində bir dəfə pıqq elədi, dalınca bir dənə balaca pıqq elədi. Hə, yox, elə. İki dəfə, qaynayır amma. A, baba, eləyir, eləyir. Yox, mənəm şeylər çıxacaq, dur. Deyə, bax, burada. Sən onu gördün, yəyədən əşdən pıqq elədi, o pıqq deyil. Ürəyim əsliyə, dedim, birdən qaynamış. Nəsər, götürdüsə, siz görmədiniz, o anı görmədiniz. Az qala dedim, sizinə dağılacaq. Yox, yox. Hələ qalın. Yox, üstədə, o cəyə, yürəsəmə, o cəyə, bak, çıxdı. Aha, əla. İndi nə inəyirik? İndi burada. Aha, həmin o an. Bəy, bir dur, nəfəs alın. Nəfəsi kəsildi. Gəlin bu tərəfə qoya. İlk öncə, biraz bura. Nə oldu buna? Dur. O deyil? Yox, elədir. Biraz bura. Aha. Dostu, indi bu çaşqalar o deyil. Olsun, o balaca çaşqalar. Gələn dəfə onlardan alaram. Deməli, qaymaq alta düşür, üzündəki. Əksini, o düşdü fincanın dibinə. Sonra, üç dənə, bura dörd dənə eləyə bilər ya. Yəni, dibində qalanda zavra, yaxşı. Yox, yox, dib deyil. Qaymaqlar getdi olur. Qaynaq deyil, onun köpüyü olacaq. Sizdəki bu köpü əslində bunun üçün deyil. Eyb yox, siz onu süzün, gətirin uşaqlar. Şordan, qaymaqdan, xamadan, mən sizi burdan kökətməyincə, ən azı bir kilo artmayınca. Buradan çıxıb idmana gedin. Get də zaten sən səhərdən axşama idmandasın. Gedərsən də, İvanovqanın kəsmikləri, valla bu şorundan yemirsiniz bu İvanovqanı? Yox. Siz çox şey itirmisiniz. Vallahi billahi düz deyirəm, həqiqə düz deyirəm. O günlər mən bundan nətər danışmışamsa, Abbas gedir bir də görəm, direktə mənə atıb. Zahur deyir, sən nətər danışdın son haqqında. Getdim ondan aldım. Hər gün ondan yeyirəm. Yox, bilmirəm, həmin gün yedir, daha hər gün yediyini deyəm. Cazı verirsənsə, mənim çox yaxın bir dostumun hazırda övladı. Sən İvanovqadan ye, sonra mən sənə cazı verəcəm. Günəş xanım. Günəş, balaca günəşimiz baxır bizə. Allah can salam. Bir yerdə salam deyəkdən uşaqlara. Salam deyirik. Güneş, sən salamlayırıq. Yox, yox, sadəcə baxır bizə. Güneşə salam verənə qədər. Sən bir dənə sən bir dənə bunun dadına bax, sonra bundan əl çəkməyəcək səni İvanovka məhsulları. Gəl, Seva, sən içirsən. Bu, bilsən, yağı da yoxdur bir o qədər içərisində. Gəlin, Əlixan, gəlin. Əlixan müəllim, çox sağ olun. Gəlin bir İvanovkanın da dadına baxın. Nəsin səsislərdən də qoyduk, yəs. Əlixan müəllim də şəxsi əlləri ilə dəmlədi. Deməli, İvanovka məhsullarının kəsmikləri də var, xamaları da var. Şorla, necədir? Super. Kalorili deyil, yəni o idman şordur. Bu şordur da. Bəli. Oradan verim su. Superdir, əladır, ona görə də hədiyə verə bilər. Bunu evə mami aparasın. Mümkündürsə bundan bir 10 dənə mənim üçün. 10 dənə, baş üstə. Sənə qurbandı. Sizin kimi dəyərli insanlara biz belə, nənəmin bir sözü vardı, qızır qalanmırıq. Sağ ol, çox sağ ol. Verərik gedər, narahat olun. Sonra bizim nəyimiz var orada, zəhur. Hədiyə vermək sizə. Yox, hələ ki, bunlardan verək elə. Dilara üçün də verərik, evə gedəndə. Sən mama ilə qalırsan, yoxsa kimdən qalırsınız evdə? Verin, padruqaları, bacım. Mən bunu belə tanımırdım efirdən, yəni. Mən elə bilirdim ki, bir balaca. Bir bəy verən atın dişinə baxmazdı. İstəyir də hədiyə, burada nə var ki? Dilara xanım başqa efirə gəlib, bugün yəni bu efirə. Yox, yox, mən yəni çalışıram. Hər tərəfli, hər tərəfli efirə çıxaq. Həm belə, həm Instagramda, həm belə. Çünki çoxsa yazılar ki, biz belə də sizi baxırıq, Tenor kanalına, televizordan və buradan. Mən maraqlıdır, birinci dəfədir mən belə verilişdən və mən çox şadım buna. Çox sərbəstdir və çox rahatıq. Rahat olun, rəhətli divanda oturun, uzanın, piyanina çalın orada, neysə. Evdə, görürsün, gedək. Mən saz ipayəliyim. Bunun da şeydir, məsə program içində program gedir. Bəli, bəli. Canlının içində canlı. Canlının içində. Doğru, ümumiyyətlə, sosial şəbəkədən asıllığın varmı? Son gündə, yəni son zamanlarda hər kəsin bir asıllığı var. Mən də onu görürsünüm. Görürəm ki, 1-2 saat... Amma arada alınır, arada yox, hə? Çox gəlinir, necə deyim, ürəyim pis olur və s. Yəni, bu konsentrasiya eləyəndə 1-2 saat adam telefonu, məncə biraz... Sən ye. Bağlılıq əmələ gəlir. Hə, və bu bağlı olmayır deyə mən çalışıram telefonu bir tərəfə qoyum. Hətta mən tez-tez yazdılar, küsürlər məndən ki, siz bizə cavab vermirsiniz. Mən deyirəm... Dəm olmuşam, neyniyim? Dərd ilə həm dəm olmuşam, neyniyim? Dəm olmuşam, neyniyim? Əhvalı hər dəm olmuşam, neyniyim?
Reklamda burada nələr baş verir, hamıya maraqlıdır da istər-istəməz. Ona görə də Əlixan müəllimdən çox dəyərli sözlər eşitdi, dəyərli fikirlər səsləndirdi. Ona da baxmaq istəsəz, Zaur Günay Instagram səhifəsinə girin. Yaxşısınız. Bayağı bu reklamda danışdıqlarından danışın da vağzalı, balabanla vağzalı sədaları. Hər dəfə bura gəldi mənə Zaur. 2020-ci ildə inşallah toy olacaq. İnşallah, bax. İçimdən gəldi. Burada olan insanların hər birinin çox qəribə belə bir aurası var. Nə mənada? Eyni zamanda da bir sənətçi kimi də görürsən ki, çox uğurludurlar. Məsələn, Zamiq bizdə, məsələn, çox nadir hallarda mahnılar, yeni mahnılar üzərində işləyir, təqdim eləyir. Nadir deyəndə ildə bir mahnı olar da, yeni mahnı. Ha. Amma görürsən, o çıxardığı mahnı da hitə çevrilir. İnsanların dilinin əzbərinə çevrilir. Məsələn, Kamana ikinci bir nəfəs verdi və bugünə qədər hələ elə gənc nəsil var ki, onlar elə bilirlər ki, Kaman sənin mahnıdır. Baxmayaraq ki, bizim dəyərli sənətkarımız rəhmətli İlhamə Quliyevanın ifasında biz onu çox sevmişdik. Amma bugün, məsələn, sənin ifanda onu dinləyənlər elə bilirlər Zamiqin mahnısıdır. Yəni, bu bir böyük bir uğurdur ki, insan... Bəli, insan... Canlıda yazmışlar ki, bu mahnı ifayələrində zəhmət olmasa Kaman mahnısıdır. Oxudu, oxudu. Sən gəlməmişsin. Oxudu, oxudu. Yazmışlar ki, oxuyun, oxuyun. Oxudu Zamiq artıq. Ha, yəni, o sənətçinin ən böyük uğurudur ki, sən təhlükəli bir məqamdır. Möhürlənmiş mahnını ifa etmək, təhlükəli, bax, dəm-dəmi oxudunuz siz. Bunu sizdən qabaq nə qədər insanlar oxuyubdur. Amma bugün Dilarənin ifasına, Dilarənin bir mahnısı var. Əslində, Dilarənin mahnısı deyil, Dilarənin oxuduğu mahnısı. Düzdür, Dilarə də bunu bacardı. Amma bacardı. Da, öz mahnını eləmək üçün çox çətindir. Çünki möhürdən sonra o ki peçatını deyirlər də adam vurub bu mahnını. Buna girişmək də cəsarət. Onu biraz da çətindir. Çünki hər dəfə müqayisə edirlər. Özü oxuyub ki, məsələn, Kamanı da, yəni. Bəli. Ondan sonra oxumaq doğrudan çətin idi də, yəni İlham xanım. Çətin də məsuliyyətli idi. Məsələn, sən gəlməz olduğunu nə qədər insanlarda biz eşitmişik. Bəli. İfalarında, instrumental, amma məs Balabanla siz onu möhürlədiniz. Sanki danışdı ama. Hə, sanki danışdı mahnı. Ayşe, sözlərini belə adam eşidə bilir. Ona bir cür deyirlər, virtuoz ifa elədi. Bəli. Elə əslində Əlixan bəy özü virtuoz ifaçıdır və o ifa da xüsusən elə olur. Əsas hər musiqisinin, hər sənətkarın bir istəyi var. Mahnını əgər o sənətçi, o musiqisi yaşadırsa, o mahnı onunla yaşayacaq. Sən gəlməz oldun deyəndə mənim adım çıxır. Balaban deyəndə sən gəlməz oldun çıxır. Bəli, bu önəmli bir şeydir. Çünki onunla tanındı Balaban. Çünki bu elə də gedəcək. Bunun ömrü yoxdur, yəni uzun illər də gedəcək, hələ də gedir. Bilirsiniz, bəzən insan çox ağır formada düşünürsən ki, görürsən bunun üçün neyniyək, neydək ki, bunu tanıdaq falan. Amma bir də görürsən ki, elə bir adi bir yerdə, sadə bir şeylə bir alət möhürlənir ki xalqın adına. Mən sizə bir şey deyirəm, mən həmişə hər kəsə də deyirəm, önəmli olan inanmaqdır. Başarına inanırsansa, bu ucə başarının 150-sidir. Mən sənə gəlməz oldu, çaldığım zaman plak firması deyirdi ki, bir 50 min satsa yaxşıdır. Deyirəm, niyə milyon düşünmürsən də, 2 milyon düşünmürsən? Yaxşını düşünürsən. Belə qaldı, olur mu o qədər? İlk dəfə deyəndə inanmırlar nə olacaq. Və biz o musiqini çaldıq və dünyaya dağıtsan, gücün yetməz. Yəni. Dünyaya özü dağıldı. İki il bir yerdə satıldı. Oradan keçənlər aldı. Dünyanın turistlər gedirdi, alır ona. Böyük tələbat oldu. Onda da musiqinin dili yoxdur. Həqiqətən də, sərhədsiz. Onun üçün də bu hələ dünyanın hər yerində çalır. Hər yerdə çalır. Bunu çalacaqdır, çünki söz yoxdur. Sən gəlməz oldun, sən gəlməz oldun.
Birdən eşidirəm, sən gəlməz oldu mahnınızda. Çox maraqlıdır. Mən yaxınlaşıb soruşum ki, siz bu mahnını kim qoyub? Hətta orada Hindistanlı bir oğlandı. Deyir ki, bizdə playlist var oradandır. Mən deyirəm ki, bu mahnı bizimlə bilirsiniz siz. İndi Maldivdə yesən gəlməz oldu mahnı eşidmək çox. Harda Maldiv adalarında? Maldivdə yani. Niyə elə 90% villalar hamısı Azərbaycanlılar. Dön orada çox. Bizim ki, restoranda adı verir. Valla. Restoranda. Bilirəm, özüm elə üçün. Zarafat yana deyirəm. Amma siz bilirdiniz kimi, Əlixan bəy ilk olaraq təhsili qarmon təhsili olub. Keç bir qarmon gətirsəydim bugün bura. Nə var, qarmon. Sonra nəfəslər qabuğu, sonra başladım, nəfəslərlə tanışdım. Nə yaxşı nəfəs alətlərinə keçdiniz? Necə keçdim? Qarmonda musiqi işə gedəcəm. Qarmon yox o vaxt, sovet vaxtı. Dedilər ya qarbo, qabo, ya truba. Dedim, turbanı neyindirəm? Bəs fleytə? Ya hamısında sevgim var. Amma duyğum olan şey qaboydu. İşte qaboyu bəzən balabanda da qaboy çalıram. Məsələn, Kamil Cəlli olmaq üçün. Bugün bir canlı eləyərsiniz bizim üçün. Mənim konsertlərimdə bütün musiqi alətini istifadə edirəm. Saksafon, klarnet, qaboy, balabanda. İnsanlara bir də dünyadan topladığım musiqi alətləri. Fəxrimizsiniz, həqiqətən fəxrimizsiniz. Çox qürur duyuruq sizlə. Orkestr insan. Yox, həqiqətən adam. Bizəm, türklərin çox gözəl bir sözü var. Bizdə sadə dil insan gedir, o alçaq gönüllü insan. Sadə dil insan. Bu qədər etdiklərini, indi adam bir dənə bir qaşığı bir yerə qoydu. Deyəsən, bunu mən eləmişəm, baxın, bu qaşığı bura qoydum. Bax, bu qaşığı bura qoydum, 10 dəfə. Amma adam bu qədər etdiklərini heç dilinə belə gətirmir adam. Amma az ki, edir doğrudan da. Bir balaban adını, bugün bilirsiniz, ideoloji bir müharibə gedir eyni zamanda. Bu saat silahdan çox ideoloji müharibə gedir. Bu ideoloji, bəli, informasiya müharibəsi gedir. Bugün bunları uğurlamaq istəyən o qədər mənfur insanlar var ki, adam bunu möhürləyə bildisə Azərbaycan adına. Kimdir Əlixan Samadov? Haradandı? Azərbaycandandır. Yəni, Azərbaycan haradır? A, filan yerdir. Bu belə-belə olur da, belə tanınır. Bu çox önəmlidir. Şeydən üstün, bizim Hüseyin Cavidin dediyi kimi İlbis şeyində, orada da məsələn ən yaxınlarda Mələt xanımızı dəvət edir. Gələcəm, ora gələcəm. Orada onun özəl bir kəlamı var. Nə savaş, nə silah, nə hər şeydən üstün mədəniyyət. Mədəniyyətdən hər şey, hər qapı açılır qabaq. Bu mədəni oğlan da dursun, bir dənəsini oxusun bizim üçün sabah-sabah. Çox diqqətlə qulaq astırdı Zamiq. Buyur Zamiq.
Dünəndən bu mahnını mən eşidirəm radioda, dünəndən. Sən təsəvvür elə ki, bax, gəl otur da, niyə yaxşı qalmışsan? Gəl, bana, gəl. Niyə yaxşı qalmışsan? Deməli, mahnı o qədər mənə xoş təsir elədi ki, anında beynimə həkk olub. Bütün sözlərini əzbərlədim ya, dünəndən. Danışırsan, olur, olur elə mahnı ki, adam xoşuna gələn kimi sözləri. Qəşəngdir, adama ləzzət edir. Çox janrdır, tango janrı. Bu təzə yazılıb sənin üçün? Hə, təzə bir ay oxumuşam. Bunu Vüqar müəllim yazıb. Yəqin ki, dinləmişsiniz Eyüb müəllimin də Əzizim mahnısını yazan. Eyüb Yaqubov oxuyub Əzizim, o da çox gözəl mahnıdır. Hətta bunu oxşadırlar. Vüqar müəllim mənə zəng vurdu, dedi ki, mənə deyirlər ki, belə danışır da belə çox şirindir. Mənə deyirlər ki, mahnı oxşuyur. Mən də dedim, ay balam. Mən özüm-özümdən oğuramışam da, geyib xaricdən oğuramamışam. Valla da, öz yazdığını buradan götürüb ora qoyur. Amma bu da normaldır, yəni həyatda 7 not var da, hara döndərsən, hara dolandırsan, yenə nəsə bir bənzərlik tapılacaq, deyilmi? Amma bu mahnında qəribə bir nostalgiya var. Bilmirəm, adamı aparır harasa, adamın belə ürəyi qəribə olur. Bu nostalji hissiyyəsiniz. Aranjmandan çox şey aslıdır, aranjmanda var. Sanki bir köhnə mahnıdır. Tango olduğu üçün tango. Tango da, tango, ritm. Günay xanım düz deyir, bunun hansısa bizim Azərbaycanımızın Əlxan müəllim, özümüzdə məxsus janrımız var da, harada səslənirsə bilinir ki, bu Azərbaycan notudur. Bilinir ki, bunu Azərbaycanlı bəstəliyib və o hisslər var. Günay xanım orada məstirəm. Nəğmələr. Mənim Zamiqdə həm də bəyəndiyim nədir? Baxın, Azərbaycan boğazlarını etmək çox çətindir. Başqa boğazları etmək asandır, valla asandır. Bizim sənətkarlarımız, ifaçılarımız bunu o qədər mükəmməl eləyirlər ki, başqa ifaları, başqa mahnıları. Hətta adam bənzən şoka düşürsən ki, bunu Azərbaycanlı oxuyub. Məsələn, bax, sizin tərziniz. Yəni, siz xarici mahnıları, onu necə oxumusunuzsa, orijinaldan da mükəmməldir. Həqiqətən, Dilarə, yəni, orijinaldan da mükəmməldir. Amma siz gəlin görün, onlar bizim xırdalıqları, bizim bilizmları, bizim boğazlarımızı eləmək gücündədirlərmi? Yəni, adamlar bunu edə bilmirlər, bacarmırlar. Hələ ən dili, dini, yaxın olduğumuz türklərdir. Türklər belə Azərbaycan mahnısını ləhcə ilə oxuyurlar. Və önəmli olan nədir? Məsələn, Zamiqdə mənim ən sevdiyim şey o ki, Azərbaycan xırdalıqlarını saxlayır, qoruyur, onu qarışdırmır heç nə ilə. Yəni, o axına düşüb getmədi də. Əsas odur da, vətən odur. Vətən. Xırdalıq elincə, mən buyam, deyə bilir. O saxladı orada. Bilirsən, Zahur, mənə gəlir ki, onları öyrənəndən sonra və digər mahnıları oxumaq sənin üçün çətin, asan olur. Niyə? Çünki Azərbaycan boğazları mən oxuyan olduğum üçün demirəm. Yəni, bunu dəfələrlə olub ki, xaricə səfərdə də onları istəmişim ki, bizim mahnıları oxusunlar. Baxmışam ki, bu mümkün deyil. Amma, məsələn, Dilariyə ver, mənə ver, Sevaya, bir dənə xarici mahnını 5 günə biz onu el oxuyaq ki, sanki onlar oxuyurmuş kimi. Kimsə inanmaz. Bu qarşı Eltonu mahnısını yazandı. Bəli, bəli, bəli. Bəli, bəli, bəli. Ayda, onun nə gözəl ürəyi var, sən yoxsa. Çox, çox. Gərək deyən mənə də bir mahnı yazsın. Elə buradan efirdən səhvləndə, canlı canlı. Salam söylürəm buradan. Ya, o mahnı şedevir əsr. Bak, adam yazır da, bak, yönətəmişdir. Yunay xan, başqa sahənin insanıdır ya, tamamilə başqa sahənin. Sadəcə piyaninanı bacarır. Sən piyaninanı bacarırsan? Az, çox az. Kim bacarır piyaninada? Əlifan yox biraz. Adan oldu, babına görə qaldın da sənilə. Piyanina bacarmı? Ancaq oxumaq bacarır, bir də oynamaq. Vəssalam, qutardı, getdi adam. Piyaninanı oxuyanların içindən yaxşı Ayaz ifa edir. Hə, Ayaz müftəşəm ifa edir. Ayaz, hə. Bu sənin məmad günündə ifa edir. Siz bacarsınız piyanada? Çox az. Ona görə səsimi çıxardım. Yox, çox az bəndə. Nə olsun? Alxan bəy, olsun. Amma burada ifaçılar var. Rica eləyəcəyik sizdən. Amma mən nə çaldım? Ya, Azərbaycan mahnılarını ifa edəcəksiniz, deyə, ha, 3 nəfər oxuyan var burada, 4 yəni. Alxan bəy, mən sizdən dəvər Bayaq dedin axı. Hə, indi ifa eləyir. Orkestr insan. Maşallah bütün alətlərdə ifa eləyir. Söndürb yandırır. Hə, söndürb yandırır. Bir dəfə Zagruska verir. Sən armonlər vermə bu tərəfə. Qarmon, ən cədinin qarmon. Bu həmişə adamla belə. Akor tuta bilirsən. Bu milçəhər də gəlir bəyəmizə, zikədə. Sıra çəhər gəlir bizə. Nə ürəyiniz istəyir? Hamının oxuya biləcəyi bir şey olsun. Belə olsun, hamımıza. Canlardan olsun. Neydən o zaman? Doğdan mı, reydən bir dənə şey? Siz nə istəyirsiniz? Haradan istəyirsiniz? Sol. Sol olsun. Özümə rahat olan yerdir. Siz oxuyun, biz sizə alışlayalım. Qarşın kəmandı. Qarşın kəmandı.
kibriklerin oxdu qaşın kamandı qaşın kamandı ay göz məndən üzdün dərmə amanlı gözəl məndən üzdün dərmə amandı gözüm qaldı qoyurlarda ayala göz ala göz ala göz ala göz ala göz ala göz gözüm qaldı Məndən üzün dərmə amandı. Maşallah. Dilara Aşıq mahnısı oxumusunuz seçin deyənə kimi? Aşıq mahnısı məncə yox. Amma milli və bizim mahnılarımız çox sevdik. Amma oxuyun. Sazı götürün. Qurban adına getmək gəl, sarı gəl. Dilarəli ilk dəfə Aşıq mahnısı oxudurum. Yəni bu mahnı mən çox sevirəm. Dilara da elə boğaz var ki, o hər musiqini ifa edir. Əslində Aşıq boğazına daha yaxın. Konservatoriya bitirmişəm, məncə ona görə. Konservatoriya bitirən adam biraz... Yox, qoca qartalı bilirsən? Qoca qartalı nə gəzirsən? Amma eşitmişəm, sənə dəcəm. Biz kömək eləyək də sözlərinə. Gəlin. Qoca qartalı nə gəzirsən? Qoca qartalı nə gəzirsən? Qoca qartalı nə gəzirsən? Getdik. Hə! Koca qartal nə gəlir? Ah, ucalana nə? Nə aşıqlar elə başlayır da. Çox sürdüm. Yox, yox, bəncə də daş gəlir. Daş gəlir, ay, bəni bax, bəni bax. Yox, koca qartal öyrədəcəm sizə. Gəlin, gəlin, öyrədəm. Koca qartal nə gəzirsən? Koca qartal nə gəzirsən? Koca qartal nə gəzirsən? Dağlar qoynunda, qoynunda, ya qoynunda, a qoynunda dərdin alır. Dağlar qoynunda, qoynunda, a qoynunda, da qoynunda dərdin alır. Qız sən oxudun, heç olmasın, sən bilmə... Mən oxudum, oxusun dedim. Ala gördüm balasını, ala gözlüm balasını. Karşılaştım məhəbbət
dertler. Sevilirem ben yaman, nail oldum niyetime. Nece güzel ay aman, içimdeki enerjini dayandırabilmirem. Ben senden gözlerimi bir an alabilmirem. Zenklerin arası dayanmak bilmeyi, hamıya maraklı. Gör neler baş verir. Son haber. Her yerde son haber. Başlıkta ikimiz. Gündemdeyiz sen ve ben. Dillerde bir sevgimiz. Her yerde son haber. Başlıkta ikimiz. Gündemdeyiz sen ve ben. Dillerde bir sevgimiz. Son haber. Son haber. Her yerde son haber. Başlıkta ikimiz. Gündemdeyiz sen ve ben. Dillerde bir sevgimiz. Her yerde son haber. Başlıkta ikimiz. Gündemdeyiz sen ve ben. Dillerde bir sevgimiz. Dışarı oldu mahnı, dışarı oldu. Bizim Ruslan çekti de Sefelem Rehsa. Ha, Ruslan aktif magazini olmalı. Slovenya'nın basketbolcusunu çekmişsin ora. Bəli, Slovenya'nın basketbolcusu çekildi bu klipe benimle beraber. Neyse, koy kazan bağlı kaynasın. Danışmayalım bu arada. Hayırlı olsun en esası. Amma Dilara da tam fərqli də. Məsələn, mən Dilaranın Instagramını izləyəndə onun bu qədər belə içdən insana yaxın, səmimi olduğunu təsəvvür eləyə bilmirdim. Bilmirəm, bəlkə videolara baxanda, o şəkillərə baxanda Dilara haqqındadan biraz başqa təsəvvür olur. Özündən razı, çox soyuq, soyuq, amma soyuq deyirəm, yəni. Çoxsa adam bəli, belə fikirləşir. Ya, çox doğma gəldin mənə, ilk dəfədir görüşürük, evimizə gəlmişsən. Mənə çox doğma gəldin, bilmirəm. Mənə də, mənə də. Məncə adamlar mənə daha yaxın. Məncə bir fərqli dünyası var. Mən bir-iki dəfə onun özünün ailə münasibətlərinə olan fikirlərinə qulaq asmışam. Bir-iki dəfə dənk gəlib onunla hansısa bir proqramlarda. Yəni fərqli, hə, ola bilər bəlkə Tolikdə baxmışam. Ailə söhbətindən oradan mı danışdı, yoxsa başqa haradadır, bilmirəm. Hə, yəni bilirsiniz, fərqli yanaşması var. İnsanların bir şəxsiyyət kimi formalaşması üçün də müəyyən bir illər lazımdır, zaman lazımdır. Bəzən elə olur ki, müəyyən illər keçirir ki, insan şəxsiyyət kimi formalaşa da bilmir. Amma özünün yanaşması, öz düşüncəsi, mənim ailə üçün, məsələn, hamı evlənir, mən də evlənirəm. Hamı yatır, mən də yatıram. Hamı durur, mən də dururam. Hamı gəzir, mən də gəzirəm. Mənim içimə necə, içimdən necə gəlir mənim? Gəlir, o cür olmalı. Bu, məncə çox vacibdir. Mən onu hiss elədim sizdə. Ona görə çox bəyəndim. Mən xoşuma gələ bir sözləri Dilara xanım da. Hər, harada olur olsun, nəsə bir şey tapıb özünü xoşbəxt edir. Əsas odur da. Yəni, hər gün ola bilər ki, o bıçaqla da oturar, məsələn, oynayar, özünü xoşbəxt hiss edir bununla. Bu, belə insandır. Ona görə, yəni, Dilara'yı çox istəyirəm. Çox yaxın dostumdur və ona görə hər harda olur olsun özünə bir xoşbəxt. Duzunu istiyotunu özü qata bilir də, yeri gəlmişkən elə. Danış səni görürüm, Dilara da danışdıqca biz onu görürük və xasiyyətini də artıq hər kəs tanıyır. Tanıyırsa daha yaxın və mən həqiqətən buna çox şadım, çünki bilmirəm niyə, amma videodan və fotolardan tez-tez deyilir ki, belə soyuqam və biraz fərqli xanım, amma belə deyiləm həqiqətən və buna zaman lazımdır. Mənə elə gəlir ki, sən bunun üçün istəsən bunu göstərmək üçün bu səndə alınmayacaq. Ən əsası odur ki, zamana bıraq. Sən özün olduğu zaman o demin saydıqların da başqası yaşamaq. Bəli. İnsan nə qədər başqası üçün, başqası üçün o çox gözəl bir söz, Mevlana'nın gözəl fikri var, deyir ki, başqası olma, özün ol, kəndin ol. Özün ol, bəli. Yəni, insan nə qədər özü olur. Ya da olduğun kimi ol, ya da nədir? O da Mevlana'nın sözü, ya göründüyün kimi, yedi böyük öydündən biridir, ya göründüyün kimi ol, ya olduğun kimi görün. Başqalarını, eybini örtməkdə gecə qədər qaranlıq ol, gecə kimi qaranlıq ol. Yəni, o qədər önəmli fikirlərdir ki, yedi öyüt, həqiqətən də bir eybi açmağa nə var ki, insanın eybini açmaq çox rahatdır. Və insan anında rahatlaya bilər. Nəyə gətirirəm? Gətirək bugünkü günümüzə. Çünki mən hər verilişdə səmimi deyim, belə rahat olmuram. Mən istəyirəm ki,
Bütün verilişlərimiz hamısı belə rahat olsun, səmimi olsun. Və ondan sonra dəfələrlə yenə öz səhifəmdə də deyirəm və hamıya da deyirəm, gəlin bir-birimizi az vuraq. Yəni bu artıq insanlar tərəfindən bilirsiniz necə izlənilir, show biznes bir-biriyindən düşmandır. Mən o günləri danışıram, biz belə deyilik axı, biz çox mehribanıq, biz arxada baxanda, biz ailəvi tədbirlərdə olanda, nəyisə bir məclislərdə olanda necə mehriban, necə səmimi. Və bunları efirdən elə göstərir ki, sanki hamı bir-birini vurur, hamı bir-birindən düşmandır, biz belə deyilik axı. Mən ona görə demək istəyirəm ki, bütün verilişlər nə olar? Ola bilər ki, Seyvanın, Zəmiqin, Delyanın biraz səhvlərimiz olar, amma onu qabarıq şəkildə insanlara çatdırıb və bizi vurmaq kimi belə yol verməyir bunlara. Mən istəyərdim ki, daha səmimi bir dönəm var. Bir dönəm var, baxın. Bu dünyanın hər bir yerində bu olub. Məsələn, baxırıq Amerika show biznesinə də baxsaq, Avropa show biznesinə də baxsaq, Türkiyə, ən bizə yaxın olan Türkiyə show biznesinə baxsaq, yəni inkişaf edənlər bunlar da. Biz Orta Asiyada show biznesinin inkişafını mən görməmişəm. Çünki onlar daha çox Türkiyə show biznesinə meyilli olurlar. Bütün dünyada bir tendensiya, bir dönəm var. Show biznes inkişafı dövründə bir dönəm var ki, o dönəm bu addım olmalıdır. Bunu keçməlisən sən. Məsələn, bir 5 ildən sonra əmin olun, bu davalar heç kimə maraqlı olmayacaq. Kiminsə şəxsi həyatı kiməsə maraqlı olmayacaq. Çünki cəmiyyət də artıq onu qəbul edə bilməyəcək. Bu da bir zamandır, keçəcək yəni. İndi heyif ki, biz hamımız bu zamana düşdük, amma nə edək? İnsanlar indi öz şəxsi həyatlarına başda ayırmağa çalışırlar. İlğımdan verəcəm sizə. Bax, bu biberimiz. Bunlar bizim, bax, belə dəyərli ədvalarımız var. Bunlar o qədər keyfiyyətli ədvalardılar ki... Orqanik. Və orqanikdilər hamısı. Ən önəmlisi olanı. Məsələn, bir də görürsən ki, mən bunu həmişə söylürəm, bir də görürsən sarı kökü gətirirlər, masaya qoyurlar, sumaxı qoyurlar, beləyə kilo ilə. O deyil ki, yəni sumaxı dənləməkdən ötürü onun yarpağını aralayırlar, yarpağın içərisində bir dən var. O dənin qabığını qopardırlar və ondan sumax hazır. O sumaxdır. Yəni, bu boyda sumağı hardan tapıb ora yığmaq olar? Yəni, bu çox cirəklə də xırda-xırda olan bir şeylərdir. Ona görə də ilğım, bəli, zəfəran kimi. Bax, ilğım bunu topladığına görə biz bunu sizə veririk. Əlixan bəy, özü əl dəymədən üyüdürür, qatqısız olaraq qatqısız. Yoldaşım baxırsa, o sevinəcək. Mütləq, ona apararsınız. Bunu da qızlar hansınız daha çox ev işlərlə məşğul olursunuz? Xarəb işə bilirsiniz. Hər gün. Elə bilir deyəcək, onu da bildirə bilir. Yox, o da olsun. Bir dənəsində Dilara üçün gətirərsiniz. Yaxşı oldu ki, gəlin, bunu yarı bölsün. Yarı bölün. Beta çaylarımız var bizim. Çox dadlı, ləzzətli beta çayları. Əsl keyfiyyət, çay. Çay deyəndə ağla gələn ilk ad, ad deyəndə ağla gələn ilk çay, məhz beta. Sən bilirsən də, Rusiyada mükafat qazandılar. Mükəmməldir. Betamız qalib oldu. Təkcə Azərbaycanda deyil, Rusiyada da çox sevilir beta və bir mükafat aldı. Birincilərdən oldu. Dünyanın ən yaxşı çay bağlarından yığıldığına görə biz sizə onu məsləhət görürük. Evimizdə də beta içirik gördüyünüz kimi. Sizə də məsləhət görürük. İçin, dadın, ləzzət alın. Çünki betanın dadından görmə olur. Bunu da Dilariyə verək, yəni evə. Belə bir aş dəmləyərsən. Besta düyüləri, çox gözəl düyülərdir. Canlı yayım açarsan, biz də baxarıq. Heç bir yerdə yox. Bir də Baku Elektronikisimizdən burada aşkın olacaq. Və ən əsası bizim gənc qızlarımız, cehiz axtaran xanımlarımız. Çox yaxşı bir sözdədir, bax. Verdi hə, Dilariyə xanıma bunu. Dilariyə xanımını açarsa evdə plov hazırlasın. Canlı yayın eləsin, biz də baxın. Ədvalar da mən gətirib. Ədvalar da sən gətirib. Ne edirsiniz, bərabər elin gətirib. Belə gənc qızlarınız da buradadır. İnşallah onlar da cehiz axtarışına çıxacaqlar. Evinizin daim gözəl və füsünkar olmağını istəyirsinizsə, Baku Elektroniksin Nərimanov hipermarketinə yola düşməlisiniz. Elektronika və məişət texnikası ilə yanaşı yüzlərlə ev əşyaları sizi gözləyir. Çinli qab-qacaq dəstləri, yataq dəstləri, tava qazanlar mərkəzin ikinci mərtəbəsində sərgilənir. Hazırda Baku Elektroniks Home bölməsində 50% edək indirimli kampaniya davam edir. Və onu söyləyim ki, Nərimanov hipermarketi çox rahat yerdə Nərimanov metrosunun çıxışında yerləşir. Əlaqə nömrəsi 012-143 qısa nömrəsi. Əlxan məllim, sizdən bir ifa işidək də xayiş edirik. 2003-də bir musiqi bəstələmişdim. O vaxtdan elə dünyada çalır yaz axşamı. Burada da çox sevilir, amma bilmirsiniz onu mənim bəstəmdi. Buyurun. Onu istəyirəm ifa edeyim. Əlxan bəy bayaq söylüyür ki, hər kəs ölkə...
Təşəkkürlər Əli xanım. Gəlin, gəlin bir dənə bir şəkil çəkdirək paylaşaq. Mənim bu mahnını götürmək istəyirdim sizlərə. Gəlin bura gəlin, zəhmət olmasa. Görə indi nə qədər adam baxır. Bayaq 3760 adam yazmışdı. Gəlin, gəlin. Seva gəl, gəl deyil. Sevda görsən də. Seva yaxın gəl. Əla, indi görək nə qədər adam baxır. Mən bunu bilirdim sizin mahnınızı, sizin bəstəniz. Siz nə deyirsiniz ki? Mən bilirdim. Biz bilirdik, gəlin. Hamımız bilirdik. Əlbəttə mən onu oxuduq, oxumaq istədim. Oxu da. Nə, bu da elə bir yuxarı. Əlbəttə mən ifaları hamısı elədim. Fan, bu da nə? Bir dənə söz yazmışam, nərədə qaldım? Harda olsam, boş olsa da xəyalım düşünən Türk yazmışdım onu. Aha. Ondan sonra əlaqə saxlayaram. Yazın bəsində nə qədər insan baxır. Gəldi, həqiqətən. Aha, düşdü. Bu imnan funk mənim xoşuma gəldi. Bir də canlı da ifa eləyək də nə olar? Xahiş edirəm. Mən canlıdan yanam. Əslində burada orkestr olsa, bu qədər səslər. Orkestr sazda dəm tuta bilərəm. Yox, şey olaraq ki, mən oxumaq üçün də. Məsələn, nə istəyirsiz? Demin dedi ki, Dilarə xanım sarı gəlin oxumaq istəyirəm. Olsun. O sarı gəlin oxusun, sən dəmini ver, o da ifa eləsin, biz də qulaq asaq. Ən ağır iş bizə düşür. Yəni biləsən sən də. Qulaq asma. Hardan oxursun? Hardan oxursun? Saçın Do. Hörməsə Do. Gülü sulu dərməsə sarı gəlin saçın ucu
çox sevgini dadım Mənə bir adım, gələ dımadım Elə sevgi yazılsın adı Mənə bir adım, ata dımadım Yenə gəl barışaq sevgini dadım Mənə bir adım, gələ dımadım Elə sevgi yazılsın adı Demək, mənim qızımın Azərbaycanda ən sevdiyi müğənni, kişi müğənnisi kimdir? Rəhim Rəhimli. Ürəyə gedir onun. Danışmışam Rəhimlə, gələcək. İnanın ki, ən sevdiyi odur. Deyirəm ki, Azərbaycan hansı müğənnidir? Rəhim Rəhimli. Başqa bilmiş, bir də ən sevdiyi mahnıda Despacito. Despacito. Dilarəyə bayaq danışdım reklam arası. Dilarə indi yəqin onun üçün oxuyardı bugün onu. Bugün biraz halı yoxdur. Rəhim nəinki uşaqlar üçün, hamı üçün şirindir. Həqiqətən çox şirindir, çox əziz bir dostum. Çox yaxşı dostu, yaxşı insandır. Dostum, dostum həmişə deyir və mən onu çox istəyirəm. Ən sevimli sözü yaxşı insandır. Çox yaxşı insandır, çox istedadlı insandır. Çox adamdır, yəni insandır. Həqiqətən insandır. Baxın, Eurovision-dan sonra sanki bir, bilmirəm, hə. Hər kəs soruşur bunu. Mən bir il niyə susmuşdum? Çünki mən ingilis dilində albom yazdırmışdım. Məndə kontrakt var idi və 11 dənə mahnının inglisi mən yazdırdım və artıq Avropada radiolarda səslənirdim. İndiyə qədər səslənir. Və sonra bir il və yarım mən dəmlə başladım Azərbaycanın inkişafına. Elədir və yəni başladım fəaliyyət göstərməyəm burada artıq bir il yarım. Dolanışınız haradandır sizin hal-hazırda? Bax, gəliriniz, dolanışınız, qazancınız. Təfələn olub, mən tədbirlərdə bazarında çalışan. Mən apardığım tədbirlərdir, bir də gözünü. Kürdəmi ara? Yox, mən apardım. Amma biz yenə də çıxış eləyirik, bəli. Gəlir, bir də görsən, öz ansambl ilə var, belə. Hə, ancaq o diskoteka yerində gəlirsiniz, yoxsa ümumiyyətlə? Azərbaycan mahnıları bizi ifa eləyir, milli mahnıları Romans kimi. Mən konservatoriyum bitirmişəm, ona görə sevirəm çox belə romans kimi klasikalar olsun. Niyə Kürdəmirdə tədbir olsun? Amma olmaşam Kürdəmirdə tədbir. Niyə getməsiniz ki, yəni olmaz mı? Niyə getməyə? Niyə də olmasın Azərbaycan? Çıxış eləmişdi, testi rayonlarda. Test edə çıxırsınız. Zahmet bugün də buradan rayona yola düşəcək səfərdə. Bugün də 6-sı gəlir ki. 6-sı Şamaxı biz. Şamaxı biz Şamaxı. Şamaxı da. 6-sı biz bərabər. İnşallah. Bir despacistomuzu eşidək də sizdən də. Nə olar, qızım da bir səhər-səhər qalsın. Bizi şəhəqi keyfirdən baxın. Sabes que ya llevo un rato mirándote Tengo que bailar contigo hoy Vi que tu mirada ya estaba llamándome Muéstrame el camino que yo voy Oh yeah Tú eres el man y yo soy metal Vivo cercano y yo soy man de plan Solo con pensarte se acelera el pulso Esto lo normal Todo mi sentir va teniendo más Es el primer mar de Singapur Despacito Puedo respirar fuerte despacito Deja que diez cosas a un rito Para todo que no estás conmigo Despacito Puedo respirar fuerte despacito En mi paradesa laberinto Acá está bueno es manuscrito Se pide y se tiene cambio, bamba Pasito, pasito, todo suavecito Eso más pegando, poquito, poquito Dame, dame, besa, dame, dame, dresa Y camino con pie y cabeza Pasito, pasito, suave, suavecito Eso más pegando, poquito, poquito Es que ya me dresa, en el cambio reza Pero el camino da gente que reza Pasito, pasito, suave, suavecito Eso más pegando, poquito, poquito Luego dame, besa, come, dame, dresa Y camino con pie Careza Despacito Puedo respirar fuerte despacito Deja que diga cosas a un rito Para que ven estás conmigo Despacito Puedo respirar fuerte despacito Tiene paredes, laberinto Para que ven estás conmigo
Qəşəng. Təşəkkür, çox bax, sağ ol. Bax, nə istəyirsiniz? Əcnəbi musiqilər oldu, saz oldu, milli musiqi oldu, balaban oldu, piyanal oldu. Hər şey, aşıq musiqisində mi? Hər şey oxuduq ya. Sabah-sabahda nə istəyirsiniz bundan artıq? İnsanlara bu qədər zövq verdi. Bu cürə böyük sənətkarımız bizdən bərabər burada. Gənc sənətçilərimiz bizdən bərabər burada. Ruh verdik, emosiyalar verdik. Pozitiv yani, enerji verdi, əminəm buna. Görə nə yazırlar, elə şəkli qoyduq. Söz söhbətdən kənar. Rahat rahat. Yani adam bir yere geldiğinde iğne üstünde oturur sanki. Ay Allah göğden indi ne bileyim emin kızı düşecekti. Bu saat emin kızı göğden düşecek ay Allah. Sana kurban olma. Ona göre... Bey, hamı baxır da size. Evet, hamı da sevir. Çok sağ olun. Çünkü burada səmmiyyət var. Burada təbiilik var. Təbiilik var. Rahat, rahat olur insan. Ben deyə bilərəm. Çünkü canı evir açtım artık. Belə sənətkar heç nefrə gəldi. Verilmiş o kadar imkanı vermiş. O həmişə Azərbaycanda olandı. Əlbəttə, həmişə Azərbaycanda olanda biz sevə-sevə onu dəvət edirik və o da sevə-sevə bizim proqramayı. İnanmasaq, sağ ol, inanmasaq gəlmərik. Biz həm sizi çox istəyirik. Çox sağ ol, əzim, qarşılıq. Həm də ki, verilişiniz həm baxımlıdır, həm də ki, bilirik, gəlirik öz evimizdəyik. Bilirik ki, burada artıq söz-söhbət olmayacaq. Evə gəlirsiniz, kimin dost qapısına gəlirsiniz. Kimisə haqqında danışmayacaq, çünki evə gəlmişik, sancaq. Əla. Sənət danışılır. Niyə görə bu günləri deyəndə mən Zaura səssizcə dedim ki, mən 3 ildir verilişlərə çıxmıram. Bir veriliş var, 4 ay qabaq ona çıxdım ondan sonra. O demək deyil, mən özümdən razıyam, yox. Onu demirəm, mən yox. Belə verilişlər olsun. Bir də düzdür. Nəsə, yenilik eləyəndə insan müğənnisən gəlməlidir də verilişə. Doğru. Digər verilişlər, çox verilişlər var ki, istəyir basabaqları məni... Efirlərində vursunlar, sürüsünlər, dəfələrlə olub yenə.